Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. İki il idi ondan xəbər yox idi. Çürümüş bədəni evində aşkarlandı. Hadisə baş verən ünvandayıq. Hadisə bu mənzildə baş verib. Hadisənin təfərrüatlarını operativ hissə araşdırdı. Məhkumdan gözlənilməz cinayət 43 qoyunu bir gündə uğurladı. 15 dənəsini tanımadım şəxsə, satdım. 1450 manat dəyərində pul götürdüm. Yevlaqda güllə yarası ilə öldürülən şəxsin qatili saxlanıldı. O kimdi? Polisdən növbəti əməliyyat, evində silah saxlayan keçmiş məhkum iş başında yaxalandı. Onu çoxlarınız tanıyırsınız, metronun azadlıq stansiyasında yoxa çıxan Pərvizi doğmaları axtarır. Bakıda evdən qadın skeleti tapıldı, onun 2 il bundan əvvəl öldüyü ortaya çıxdı. Hadisə bu ünvanda, bu mənzildə qeydə alınıb. Hadisə baş verən ünvandayıq. Hadisə bu mənzildə baş verib, hansı ki 2 ilə yaxındır ki, 68 yaşlı Umuyyət Abdurrahimova bu mənzildə qalıb və onun skeletləşmiş meyidi tapılıb. Qadın skeleti fevral ayının 24-ü saat 13 radələrində Binəqədi rayonu Əcəmi Naxçıvani küçəsində yerləşən mənzilində tapılıb. Meyidi baxış zamanı onun üzərində heç bir zorakılıq əlamətləri aşkar edilməyib. Mərhumun skeleti mənzilin mətbəxə keçid hissəsində tapılıb. Qonşularla həm söhbət olduq. Bildirdilər ki, Umuyyətin Abdurrahimovanı sonuncu dəfə 2 il əvvəl görüblər və onun Dağıstana getdiyini eşidiblər. Mərhum uzun müddət 102 saylı mənzil istismar sahəsində süpürgəçi işləyib. Daha sonra təqaüdə çıxıb. Onun Rusiya vətəndaşı olduğu deyilir. Səhər tezdəndən çıxırdı, orada otururdu. Bir də gəlib görürdü, girirdi evə, çıxmırdı həftələrlə. Bir dəfə dedim ona ki, ay oma pensiyalar verilir. Güzaştanca dedi de bala. Pensiyalar verilir deyəndə üstümə qışqırdı. Hə, o, bu da dindirmədim. Sonra arada görmədi. Biri dedi Dağıstana gedib, mən özüm rayonda da qalıram, yayda. Burada da oluram. Daha neçə xeyli vaxt idi ki, görmürdük. Özün yanına gələn, izadiyyəndən heç kim yox idi. Heç, görməm, heç kim yox idi. Hə. Tək adam idi, özü. Yaşırdı orada. Məlumata görə onun Bakıda yaxın qohumu yoxdur. Hazırda Binəqədi rayon prokurorluğunda araşdırma aparılır. Hürü Əliyeva, Zaur Hacıyev, Spoys. Əvvəllər oğurluq və digər cinayətlərə görə məhkumluq həyatı yaşayan və şərti azadlıqda olan şəxs cəmi 25 gün cinayətdən uzaq qala bilib. Bu dəfə 43 baş qoyun oğurlayıb. Hadisə Şəmkir rayonunun Şişdəfə kəndində noyabr ayının 11-də baş verib. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayət törətmiş şəxsin əvvəllər Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müxtəlif maddələrlə bir neçə dəfə məhkum olunmuş, məhkumluğu qanunla müəyyən edilmiş qaydada ödənilməmiş, Şəmkir rayon Şiştəpə kənd sakini Nağıyev Səfər Novruzoğlunun olması müəyyən edilmişdir. 22 fevral 2019-cu il tarixdə Nağıyev Səfər Novruzoğlu barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Saxlanılan Səfər Nağıyev törətdiyi əməli səmimi etiraf edib, o uğurluq yolla əldə etdikləri qoyunları Gədəbəy rayonu ərazisində tanımadığı şəxsə satdığını, əldə etdiyi pulu isə paytaxt Bakıda keyf məclislərinə xərclədiyini bildirib. Apardıq onu da əvvəli qasmaların başında qazı gəldi, 15 dənəsini tanımadım şəxsə satdım. 1450 manat dəyərində pul götürdüm. Səfər Nağıyevin günahı tam sübuta yetirilərsə, bu dəfə onun cəzasının daha ağır olacağı gözlənilir. Çünki Nağıyev sonuncu dəfə ötən ilin iyul ayında 2 illik azadlığın məhdudlaşdırılması cəzasını alıb və həmin cəza başa çatmamış, yenidən cinayət törədib. Hürü Əliyeva, Vasif Vaqifoğlu, Rəşad Əliskəndərov, Spoys, Şəmkir. Bakıda 29 yaşlı gənc oğlan itkin düşüb. Pərviz İlqaroğlu Quliyev fevral ayının 22-sində metronun azadlıq stansiyası yaxınlığında itkin düşüb. Onun əlamətləri boyu 175 sm sarışındı. İtkin düşərkən onun əynində qara rəngli gödəkçə və cins şalvar olub. Onu görənlərdən və yaxud da barəsində məlumat olanlardan Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə və ya 055-704-0079 nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.
gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.